İstintaq İdarəsində Cənab Başprokuror tərəfindən yaradılmış İstintaq Qrupu tərəfindən Ermənistan Silahlı Birləşmələri tərəfindən Azərbaycana qarşı törədilmiş bütün təcavüz faktları üzrə, o cümlədən Ağdaban faciəsi ilə bağlı da cinayət üzrə istintaq davam etdirilir. İndiyə kimi Ağdaban faciəsi ilə bağlı konkret olaraq zərər çəkmiş şəxslərin hüquqi varisləri, zərər çəkmiş şəxslər müəyyənləşdirilmiş, onların ifadələri alınmış və bu istiqamətdə digər istintaq hərəkətləri həyata keçirilmişdir.